Mədə yanması ümumi şikayətdir. Xüsusilə yeməkdən sonra mədədə və mədənin yuxarı tərəfində yerləşən qida borusunda yanma şikayətləri tez-tez təkrarlanırsa, deməli həzm sistemində narahatlıqlar var. Evdə mədə yanması sadə üsullarla necə müalicə edilə bilər? Kətan toxumunu dəmləməsi necə vacib ola bilər? Mütəxəssislər kətan toxumu dəmləməsini məsləhət görür. Yarım stəkan qaynar suya 2 xörək qaşığı kətan toxumu 2-3 saat dəmləndikdən sonra süzülür. Mədə yanması axşam saatlarında əmələ gəlirsə, yatmamış Sonra vəl yarım stəkan bu dəmlənmiş məhlulu qızdırıb içmək gərəkdi. Bu resept mədə frazının artan intensivliyi üçün də təsirlidir.